Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda yumru qozlu kətər reseptini sizinlə paylaşıram. Çox ləzzətli bir kətərdir və bunun hazırlanma qaydasını sizinlə paylaşmaq istədim. 2 qozlu ləzzətli bir kətərdir. Hazırlanması da çox asan. İndi keçək kətənin hazırlanma qaydasına. Qaba 150 qram otaq temperaturunda yumuşalmış kərə yağı qoymuşam. Bura 2 yemək qaşığı şəkər tozu dökürəm. 1 çay qaşığı vanil. 1 çimdik duz. Mikserlə qarışdırıram. Qatıq götürmüşəm 160 qram. Bura çay qaşığının 1/3 qədər soda əlavə edirəm. Qarışdırıram. Qoyuram qalsın. Aktivləşsin, köpsün qatıq. Qatıq artıq yaxşı köpüb. Yağ qarışımı onun üstünə boşaldıram. Qarışdırıram. Un götürmüşəm 2 stəkan yarı. Hissə-hissə bura əlavə edirəm. Qarışdırıram. Un apardığı qədər istifadə edəcəm. Əvvəlcə qaşıqla qarışdırıram. Yenə un tökürəm. Əlimlə qarışdırıb xəmir yoğururam. Belə yumuşaq, çox bərk olmayan, az ələ yapışan kimi yağlı bir xəmir alındı. Xəmiri paketə qoyuram və 1 saatlığa qoyuram soyuducuya. İçlik üçün 1 stəkan yarım qoz ləpəsi götürmüşəm. Robotdan keçirtmişəm bunları. 5 yemək qaşığı şəkər tozu əlavə edirəm. 3 yemək qaşığı un. Bunları yaxşı-yaxşı qarışdırıram. Qarışıma biraz da hil əlavə edirəm. 70 qram doğradığım kərə yağına. Bunları əlimlə qarışdırıb unma çalına gətirirəm. Belə nəmli bir içlik alınır. Masaya yağlı kağız sərmişəm. Kağızın üstünə un səpirəm. Soyuducudan çıxartdığım xəmiri bura yerləşdirirəm. Xəmirin üstünə də un səpirəm. Oxlovla yayıb açıram. Yayıb açdıqdan sonra hazırladığım içliyin hamısını ortasına boşaldıram. Boşaltdıqdan sonra belə biraz yayıram içində. Kənarlarını ortaya doğru gətirib yapışdırıram hər tərəfdən. Əlimlə üstündən belə bastırıram. Açılmaması üçün yapışdırıram belə. Üstünə biraz un səpirəm. Biraz oxlovla belə yayıram. Kağızın üstündən götürüb tərs çevirirəm. Oxlovla yayıb böyüdürəm. Formanın ölçüsü qədər böyüdürəm. Yağlı kağızla bir yerdə bişirəcəyim formaya yerləşdirdim. Üstündə çəngəllə deşikləri açıram ki, qabarmalar olmasın. Yumurta sarısına 1 yemək qaşığı süd dökmüşəm. Qarışdırıram üstünə çəkmək üçün. Hamısını kətənin üstünə çəkirəm. Hər yerinə. Belə bir alətlə üstündə xətlər edirəm. Siz çəngəllə də edə bilərsiniz. İki tərəfdən də belə xətlər çəkirəm.
Ve 180 derecelik sobada 25-30 dakika pişiririm. Keten pişti, hazır oldu. Artık sobadan çıkartmışam. Çok yaxşı pişib. Kesek göre içerisine canlar. Çok güzel, lezzetli bir qozlu kətə alınıb. Siz de hazırlayın. Hazırlayıb yiyin. Herkese önceden nuş olsun deyirəm. Videomuzu izledikten sonra beğen düğmesini basmağı ve kanalımıza abone olmağı unutmayın.